Dərsləri bizlərə tədris edən, öyrədən, bizi sanki övladı tək büyüdən, doğrunu yanlışı görən müəllim, bizə həyatı sevdirən müəllim. Azərbaycanda 15 sentyabr tarixi bilik günü kimi qeyd olunur. Bugün 2004-cü ilə qədər sentyabrın birinə təsadüf edirdi. Lakin Prezident İlham Əliyevin 21 avqust 2004-cü il tarixli fərmanına əsasən, Azərbaycanın bütün təhsil müəssisələrində dərslərin 15 sentyabrdan başlanması qərara alınıb və beləliklə həmin gün bilik günü kimi qeyd olunub. Ümumiyyətlə, tarix boyu elmə, biliyə yiyələnmək şərəfli iş hesab olunur. Müəllim necə də qürurla səslənir. Müəllim əməyinin nəticəsində formalaşan, cəmiyyətdə savadlı, bilikli, geniş dünya görüşlü, nümunəvi əxlaqa malik insanlar yetişdirir. Bu insanlar ki, cəmiyyəti daha da inkişaf etdirirlər. Bilik günü məktəb həyatına qədəm basan birincilər isə bu günü səbirsizliklə, sevinç, həyəcanla gözləyirlər. Xüsusi qayğı məmuniyyətlə təntənəli şəkildə qarşılanacaqları bir gündür. Onlar əlifba ilə tanış olub, kitablar oxuyub, şiirlər əzbərləyəcək və beləcə ilk zəngin sədası ilə yeni həyata, məktəb həyatına qədəm qoyacaqlar.